Belə ki, Ağdamı ziyaret edənlərin tək bir arzusu var. 30 il işğalda olan əzizlərinin məzarlarına baş çəkmək, onların ermənilər tərəfindən dağıdılan qəbirlərini bərpa etmək. Ağdam şəhidlər xiyabanına üst tutan rayon sakinləri erməni vandallığı nəticəsində dağıdılan qəbirlərin yerini təxmin edərək və ya köhnə fotolardan istifadə etməklə müəyyənləşdirməyə çalışırlar. Artıq tapılan məzarlar şəhidlərin yaxınları tərəfindən bərpa edilir. Faik Həşimoğlu Həşimov Ağdam rayon Seyitli kəndinin sakinidir. Ağdamın Ermənistan silahlı qüvvələrindən müdafiə olunmasında iştirak edən ilk qəhrəmanlardan biri olub. 1991-ci ilin fevralında ermənilərin əskəranın Xoramurt kəndi istiqamətində Ağdama hücumunun qarşısına alarkən şəhidlik məqamına yüksəlib. Faik o zaman şəhid olan 6 nəfərdən biridir. Ağdam şəhidlər xiyabanında dəfn edilib. Atamız Xoramurt döyüşlərində həlak olub. 6 nəfər bir gündə gəliblər bizim ailədən izaz aldılar, abidənin ki, meyitləri verin orada basıraq. Allah hamıya qismət eləsin, gəlsin ziyarət eləsin buraları. 30 ili işğal dönəmində ermənilər vətənimizin, ərazi bütövlüyümüzün uğrunda canından keçən igidlərimizin məzarlarına qarşı da vandallıq etməkdən çəkinməyiblər. Ağdam şəhidlər xiyabanı tamamilə dağıdılıb. Məzarların içərisindəki cəsədlər çıxarılıb. İndi Ağdam Şəhidlər Xiyabanını ziyarətə gələn qəhrəmanlarımızın yaxınları hansı məzarın kimə məxsus olduğunu dəqiqləşdirməkdə böyük çətinliklər çəkirlər. Ermənilər Ağdam Şəhidlər Xiyabanında elə bir vəhşilik ediblər ki, bu mənzərə əbədi olaraq unudulmayacaq. Çox çətin. Çox çətinlik çəkdik. O barədə çətinlik çəkdik ki, yəni gəlib gördüyümüz bizi həyəcana salır. Həqiqətən də demək olar ki, Allah onlara nəhlət eləsin ki, bugünkü gündə məzarlarımızla qisas çıxıblar. Onların özlərində mənlik, kişilik olsaydı, məzarla bu işləri aparmazdılar. Əsər eləmək qalmayıb, heç nə qalmayıbdır. Demək olar ki, Ağdam şəhərinin ilk şəhidlərindəndir. Allah hamısına qəni-qəni rəhmət eləsin. Təəssüratları bölüşmək belədir ki, çox həyəcan hissi ilə düşmənimiz çox verdi, veran eləyib buraları, baxırsan Xarabaxana. Yəni, bugünümüzə şükür. Yerin bilirdik, yerin təxmini bilirdik. Çətinlik çəkmədik, çox rahat tapdıq. Yeri dəqiqləşdirilən boş məzarların üzərində adlar yazılan lövhələr qurulub. Şəhidlərimizin ailə üzvləri yaxınlarının qəbirlərini bərpa etməyə çalışırlar. Daşqın Abdullayev, Aytan Nuriyeva, Ağdam.